Nadir memleketimin güzel insanları vaxtilə yaşadıkları məntəqələrə çok qəribə ve maraqlı adlar veriblər. Ötən il biz ənənə boğçası verilişində sizə maraqlı ve qəribə adlı kentlerin bir qismini çekip gösterdik. Bu dəfə də bizim yolumuz Qəbələnin Dandıq kəndinədir. Niyə Dandıq adını veriblər? Bu cavabların hamısını elə bir yerdə öyrənəcəyik. Getdik! Ho! Çətin yola mənə yol yoldaşı oldun. Çox sağ ol. Bundan sonra kəndi ayaqla gəzməyə davam edəcəyik. Getdik. Hoş gördün. Hoş gördün. Kənd niyə belə sakitdir? Bəli. Kənd niyə sakitdir? Sakit yaxşıdır da. Yox, bayaqdan gəzirəm ki, kimsə qabağıma çıxsın, heç kəs yoxdur. Mən burdaydım, üşüyüb evə getdim. Təzdən də çıxdınız? Təzdən çıxdım, bəli. Hə, kəndin axsaqqalı sizsiz? Bəli. Nə qədər ev var bu kənddə? 45 ev var. Hamısında yaşayır adam? Hamısında. Hamısını tanıyırsınız? Tanıdığım da var, aşağı məhəllədə Avrıq cəmatı var, yuxarıda var. Dandıq ümumiyyətlə nə deməkdir? Niyə bu kəndə Dandıq adını qoyublar? Keçmişindən, tarixindən var Dandıq adı. Hə. Solğucu adı yox idi, amma Dandıq adı var idi. Qartada da var Dandıq adı, keçmişindən. Solğucu nədir bəs? O da kənddir? Orası 80-dən çoxdur. Böyük kənddir onda? Bəli, getməmişsiniz? Yox, hələ getməmişik. Gedəyim, məsləhət görsün, sonra gedək. 80-90 nəfər var orada, öy var. Gediş-gəliş var bu kəndlə, qaynib qarşırsınız? Orada 50-60 dənə hələ maşın var. Hə, sizin kənddə maşın yoxdur? Var, bizdə hamı da var. Yaxşı, bu Dandıq nə deməkdir? Mənim məsələ kəndin, maraqlı gəlir ki, Dandıq yazısını görəndə fikirləşirəm ki, Dandıq. Kəndin adı Dandıqdır. Hədə niyə də? Nə bilim. Bir soruşmamışsınız o vaxtı. Yaxşı kənddir bu kənd. Bax, bura yenə Qaraçay gedir. Bura çaydır, bax. Körbə sağ, mal, danaza sağıram. Əki rəhmək olma, bax, daşdır. Adınız nədir baba? Mənim adım Saadəddin. Saadəddin. Qasımov Saadəddin. Hə, nə iş görmüşsünüz siz əvvəl bu kənddə? Mən fermada işləmişəm. Bir 30 il. Ondan sonra da qalxozda tütün zad əkirdik, barama götürürdük. Bu kənddə? 160 il mən barama vermişəm bu damda. Məhsuldar kənd olubdu o zaman vaxtı ilə. Hə, yaxşı kənd olubdu. Hə, neçə yaşınız var sizin? Mənim var 86 yaşım. Maşallah. Nəvə nəticə, evdə kimsə var? Nəvədən 20-dən çoxdur nəvə nəticə. 5 lira gəlinim var, 5 lira oğlum var. Neçə qız? 4-ün köçürmüşəm, hələ bir öydədir. Hə, 10 uşaq? 11 uşaq. 11. Xanım evdədir, xanım yaşayır, yoldaşınız. Hə, hə. Amma demədiniz də mənə bu Dandığın mənası nə deməkdir, Dandıq? Köçmüşündən Dandıq adı olub, oradan yan bilmirəm. Bir mənası yoxdur? Yox. Mənası olubsa mənə bu mənasını kənddə kimsə deyə bilər? Kimin qapısına yaxınlaşa bilərəm mənasını nə desin? Məndən artıq bir yaşda adam yoxdur. Bir də yoldaşınız? Yoldaşım da 86 yaşı var. 7 yaşda yox. Hə, maşallah. Hə. Maşallah. Amma o çox qoca adı. Ya, görə bilərik yoldaşınızı yoxsa? Eşi geçsin sən. Evdədir, çölə çıxar. Niyə çıxmır ki, çıxar? Gedək evə. Gəlin. Hə, gedək. Nədir nənənin adı? Nuribə. Nuribə? Nuribə nə maraqlı addır. Necəsiz? Yaxşı olun. Yaxşı olun nənə. Hə. Nuri... Adınız necədir nənə? Naribə. Naribə. Nə maraqlı addır Naribə? Yaxşı addı elə. Ya maraqlı da eşitməmişdim mən. Yaxşı addı deyib almışam da. Yoxsa alardın mı? Elə bu kənddə yaşamışsın. Gəlin bura, baba, gəlin bura. Bu kənddə doğulub, bu kənddə boya başa çatmışsın. Bəli, ikimiz axı bir baralı yox.
Qohum deyilsiniz? Qohum soyağıq biraz. Belə qohum təhəlliz. Hə, uzaq. Bir-bir qızıdır. Hə, toy elədilər sizə? Nə toydu, qoluna tutup aparmışam oraya. Sakit sakit. Sonra toy eləmədiniz. O adı toy eləyəm, yox. Nəvim dedim, bəlkə yemək pişirmişsiniz, qohum əqrəbəni yığmışsınız, gəlinə qırqızıl vermişsiniz. Qoluna tutup aparmışam. Sakit sakit. O da razılaşdı. Siz babaya yaxşı baxmışsınız. Baba maşallah yaxşı qalıb. Yaxşıdır mı? Hə, yaxşı baxmışsınız. Cürüm, İndi deyin görüm, baba sizə yaxşı baxıb yoxsa yox? Baxır, Allahdan aşağıda baxır. Xarada Allah, aşağıda. Nə var da ağırdası yeyirdi. Mən buradan çıxma, hara gedim, hara mı məsləhət görürsünüz? Haranı mənə məsləhət görürsünüz, hara gedim? Qaldısansa soğuca git. Orada kənd çoxdur. Bir gün axşamdan orada yerliş çəkiliş apardısa. O zaman biz gedək Solqucaya. Siz də çox saxlamayaq. Hava səhərindir. Gedin evə. İsti sobanın ətrafında. Oturun qəşən çay için. Sağ olun. Çox sağ olun. Allah canı sağlığı versin sizə. Tez-tez gəlin. Sağ olun. Evlər bir-birindən çox uzaqdadır. Kimsə gəlir oradan. Bir yaxınlaşaq görək, kənd haqqında bizə nə danışacaq. Xoş gördük. Xoş gəlmişsiniz. Ara gedirik. O, Dandıq kəndinə gəlmişsiniz, xoş gəlmişsiniz. Hə, indi siz ara gedirsiniz, gedək sizlə. Mən bu kəndə qonaq gəlmişəm. Hə. Hə, Dandıq kəndinə. Hə. Hə. Biz bayaqdan gəzirik, qabağımıza adama çıxmayıb da. Bir baba ilə danışmışıq, bir nənə ilə danışmışıq. Sual verdim ki, bəs bu Dandıq adının mənası nədir? Niyə bu kəndə Dandıq adını veriblər? Mənim kimi də hər kəsə maraqlıdır bəncə. Siz bəkə bilərsiniz. Hə, Dandıq kəndin elmi mənası, otsuz yer, quru yer mənası nədir? Bəli, adı, yəni tarixi adı da belədir, Dandıq kəndidir. Yəni, bura otsuz, əvvəl olub, quru, boş səhra olub. Bəli, elmi mənası bəli. Hə, o vaxtdan da elə adı elə qalıb. Bəli. Ümumiyyətlə, kənd nə işlə məşğuldur, cəmaatı nə iş görür? Kəndin əsas məşğuliyyəti, maldarlıqdır, əkinçiliklə məşğuldur. Hə. Yəni, təsərrüfatla məşğuldurlar. Aha. Əhali, bu kənddə yəni, yaşayan ümumiyyətlə, insanlar... Ümumiyyətlə, nə qədər adam var, bilərsiniz siz yəqin ki, tez-tez gəlib gedirsiniz. Dandıq kəndində 182 nəfər əhali yaşayır. Hə, bu qədər az. Bəli, ona görə deyirəm, baxı, heç kəs qabağıma çıxmır. Burada təbii bulaq suyundan istifadə edirlər, bulaq sularından istifadə edirlər. Ərzaq məhsulları da hamısı təbii. Hiss olunur, hər kəsin yanaqları qıpqırmızıdır bu kənddə. Bəli, bəli. Əhalisi də səmimi şəkildə birlikdə yaşayırlar. Mənim nə məsləhət görsə, hara gedim? Hə, bu kəndə yaxın bir kənd də var, Solqucə kəndi. Hə. Hə, həmin kəndə onun də gəzmək. Onun da adı qəribədir, ha? Bəli, bəli, qərib adı. Necə Dandıq, Solqucə. Bəli, Solqucə kəndinə də getsəz daha yaxşı olar. Orada da maraqlı çəkilişlər eləyə bilərsiniz. Çox sağ olun, təşəkkür olun. Onda mən gedirəm bizim komanda ilə Solqucaya. Hə, çox sağ olun, təşəkkür edirəm. Sağ olun. Sağ olun. Dandığa bizə dedilər ki, bizim qonşu kənddə də Qəribə adlı bir kənd var, Solqucə kəndi və bizə də maraqlı gəldi ki, həmin kənd necə kənddir, niyə onun adı Solqucadır və bu detalları, bu cavabları elə bir yerdə öyrənəcəyik. Getdik! Səhərdən kəndi gəzirəm, adam tapmırdım danışmağa, orada adamlar var. Salam əleyküm! Axır ki, kənddə kiməsə rast gəldim. Bura deyəsən, özünüz yığışırsınız. Kəndin mərkəzi buradır. Xoş gördük. Siz niyə oynamırsınız? Xoş gördük, xoş gördük. Xoş, sağ olun, çox sağ olun. Kim odur, kim oduzur? Mənim oyuncular. Oyuncular. Oturun, oturun oynayın, davam edin, oturun. Bu
ümumiyyətlə nə iş görür? Nə yetişdirir, nə becərir? Maldarlıqdır, bir də tərəvəzçilik də. Təsərrüfat, hələ o təsərrüfatı ilə məşğul olur. Əkir, nə əkirsiz çıxır da, becərirsiz və onun da bol məhsulu var. Bəs indi sizin heyvanlarınız haradadır ki, siz buradasınız? Meşədə. Bıraxmışsınız, gedib özünüzdə. Axşam gəlsə bizimdir, gəlməsə meşə heyvanı. Uğurlar olsun, mən getdim. Sən orada nəsə pişirirlər. Salam xanımlar. Aa, bu kimdir? Leyla xanımdır. Xoş gördük. Hoş gördük, hoş gördük. Necəsiz? Çox sağ olun, çox sağ olun. Həmişə siz gələsiniz. Sağ olun, çox sağ olun. Əyləşin, əyləşin, narahat olmayın. Gəlinizdir yoxsa qonşusuz? Qonşu yox. Gəlmişsiniz, demirsən ki, ay qonşu. Bugün... Əmi gəlinidir. Hə. Dedin, ay qonşu, bəs bugün mən yuxa hazırlayıram, fətir hazırlayıram, dur gələ, hava da istidir. Biraz dərtdəşək, qeybətdəşək. Təkəm deyənə çağırdım ki, gəlib kömək eləsin mənə. Gəlin yoxdur evdə? Gəldi, qızınız, gəliniz var? Şəhərdə yaşayır. Hə. İki qızım var, iki oğlum. Aha. Oğlumun biri subaydır. Hə. Yəni, qızlarım əldədir, biri Yemşanlı kəndində, biri də Bakıda, Türkiyədə yaşayır. Orada ərə gedib. Aha. Uzmandır. Həkimdir. Bəli. Nə gözəl. Məşğuldur ki, oğlunuz? Oğlum müəllimdir. Buradakı oğlum müəllimdir. Nə müəllimdir? İbtidai sinif müəllimi. Hmm. Bəs bu arıları kim saxlayır? Hələ oğlum. Həmin oğlunuz? Bəli. Görsün, nə yaxşı oğlunuz var. Evə gəlir, gətirir. Həm müəllimdir, oradan maaş alır. Həm arı saxlayır. Arı da baha olur axı, oradan da pulu gəlir. Sonra heyvan var, heyvanlarınız var, saxlayır var, heyvan. Var, bəli. Heyvanlar toyuq cücələr var. Var. Yəni bərəkətli kənddir də onda, hə. Oğlunu Səhəl bəyə çağıraq, onu gəlsin bizə arıları ilə göstərsə, həm özünü tanıyaq. 39 yaşı var, niyə evlənməyib bu vaxta kimi? Hə. Azad gəl. Səni də çağırırlar. Gəl, səni də bura dəvət edirik. Bəlkə efirdən kimsə görər. Bəyənər, deyər ki, mən Azad müəllimlə evlənmək istəyirəm. Xoş gördük, xoş gördük. Olsa elə yaxşı olar, çox əla olar. Azad müəllim, arılarla yaxından tanış eləyə bilərsiniz məni? Hə, niyə eləmir? Siz indi bunun ağzını açacaqsınız. Açacağım bunu. Körüksüz, papaqsız, bizə heç nə eləməyəcəklər. Ehtiyac yox, ehtiyac yox. Nə yaxşı sakit arılardır. Hə, indi onlara soyuq olacaq, yoxsa yox? Yox, sıxlaşırlar. Hava da xoşdur. Nə qədər arı var bu qutunun içində? Bu vaxtda az olur, arının sayı çox az olur. Təxminən bir 500 min arası. Hə. Artıq yazı, yanvar ayından başlayır ana arı yumurta qoymağa. Hə. Aktiv həyat dövrü başlayır. İçəridə əlbəttə ki, normal qida olmalıdır, çiçək toz olmalıdır. Bir də ana arı sağlam və keyfiyyətli olmalıdır. Ondan sonra artıq mart, aprelə doğru getirsə, arı çoxaldırsa, genişlənmək istəyir. Bağlayın, birdən qıcıqlanarlar onlar. Sonra hamısı bizi sancar. Neçəyə verirsiniz bunları? Təxminən 30 manat verin. Hazırda balınız var, qışa tədarik özünüz üçün. Əsas qaymaq olur. Biz qaymaqdan istifadə edirik. Ağartı qaymaq? Yox, bal qaymaq olur. O, belə deyək də, möhürləmişsən, möhürü sıyırırıq. Balla qarışıq, ona deyik bal qaymaq. Ən ləzzətli yeri oradır, onu özü üçün saxlayırsın. Daha keyfiyyətli olur. Var evdə indi? Var, evdədir. Dadına baxa bilərik. O zaman mən xanımların yanına dönəndə siz gətirərsiniz həmin bal qaymaqda, onun dadına baxaram.
Mənə bəlkə siz deyərsiniz, bu kəndə biz gəlmişik, niyə gəlmişik, səbəbini deyim. Bizə bunun adı çox qəribə gəlib, maraqlı gəlib, Solquca. Solquca özü nə deməkdir? Solquca gedək, sizə göstərim. Orada bəli. Gedək. Bu qıcıb bitkisidir. Demə, hansı ki bu kəndin adına bağlıdır. Bu bitkin adı. Qıcabudur. Qıcabudur, bəli. Qıca gedir bu bitkin adı. Amma kəndin adı tərif olunub, gəlib qıcı olubdur. Biz adını dəyişib sol qıcı olmasın üçün çox çalışdıq. Amma bu müəyyən məsələ vaxt apardığı üçün hələ ki belə qaldı. Yəni biz bu bitkidən çox istifadə edirik. Əsasən, nə kimi istifadə edirsiniz? Bunu alma və yaxud da ki, şabalt meyvəsinin həm altını, həm üstünə qoymasındır. Bu bitki həmin meyvələri soyuqdan qoruyur, donmaqdan qoruyur. Bu, o dağın ətəklərində yetişir. Ən çox kəndin sol tərəfində çox üstünlüyü təşkil etdiyi üçün, ona görə də bizim kəndə də sol. Yəni, o vaxtı soruşublar ki, haradaydın? O da deyib ki, sol qıcağın yanında idi. Sol qıca, sol tərəfdəki qıca. Yəni, o mənada gəlib çıxıb. Gəlib çıxıb, əvvəlcə sol qıca olub, sonra sol qıca. Sonra gəlib tərəfi sorub, sol qıca. Qıca, hə. Bu bitki hər yerdə var? Var, kəndində. Amma yəni, sol tərəfində daha çox üstünlüyü təşkil edir. Hər yerə getsən, ancaq solda bitir bu, hə? Ancaq solda bitir. Nə maraqlı. Bir də ki, bizim kənd ən çox da ki, Şəki xanlığının, Quba xanlığının belə deyək ki, kəsməsində yerləşibdir. Ən çox həmin xan yolu durur. Düz müəyyən bir səsi itibdir, amma müəyyən səsində istifadə olunur. Biz yeri gələndə, yəni ehtiyac olduq, o yoldan istifadə edirik. Biz rayon mərkəzində, deyək ki, yaxın kəndlə əlaqə kəsildikdə, mövsümlə əlaqədar, deyək ki, çaylar suyun səviyyəsi artanda bizim üçün o yoldan istifadə etmək çətin olur, keçilməz olur. Biz alternativ olaraq həmin o xan yolundan istifadə edib rayon mərkəzinə gedirik. Hə, yəni xan bu yoldan çox istifadə edir. Çox istifadə edir, əlbəttə ki, tarixi yoldur. Amma Solquca ilə heç bir əlaqəsi yoxdur. Amma Solquca ilə heç bir əlaqəsi yoxdur. Və sonra da orada qırmızı. Yaxınlaşaq, baxaq. Onu qoyum onda. Alma Qızıl Əhmədidir. Alma Qızıl Əhmədidir. Bütün qapıda var. Hamda var. Ağaclarda var. Hər kəsində. Bunu bəs niyə belə tökmüsünüz bura? Bunu bu formada saxlanılır, topa şəklində. Əvvəl təmizlənir, saf almalar saxlanılır, sonra üstü qıcı bitkisini örtülür. Ta mart aprelinə qədər saxlanılır. Qiymətin bağlaşmasını gözləyirdə. Bahalaşsın, satasız, hə? Neçə satılır belə normalda? Normalda 80 qəpik gedirində. Bəsini bahalaşanda, mart ay, bayram qabağı nə qədər? 1 manat 50 qəpik, 1 manat 60 qəpik. Özünüz aparsınız bazarda? Yox, həyatdan gəlib alırlar. Hə, bildim. Buradına baxa bilərəm bu Qızıl Əhmədinə? Baxa bilərsən. Çox qəşən, ləzzətlidir. İnşallah bunlar mart ayına qalar. Əla, Keçək xanımların yanına işimiz yarım çıx qaldı bayaq orada. Azad müəllimi gördüm, siz yaddan çıxdınız, amma elə bilməyin ki, getdim mən, qayıdıram. Azad müəllim, siz o dediyiniz o bal qaymaq var idi, onu gətirin, biz elə burada yerində onun dadına baxaq. Halara getdi? Gəlin, qoyacaq. Hə, gəlin olmamağı budur da, burada bir köməkçi lazımdır mütləq şəkildə. Ebi yox, xalanın işi mən görərəm. Xala bəs, neynə də oxlovunu da aparıb. Vaxtı da çevirməyin. Hara getmişdi Zəhənənə?
Ocaqda nəsə var idi, yanırdı. Nə bişirirsiniz? Bax, Solonca kəndi nə bişirir gün ortaya, axşama, ailəyə? Nə bilim, nə olsa. Məsələn, ən məşhur yeməyiniz nədir? Kartof, kotlet, çolpa inəyi. İndi nə bişirmişsiniz? Bax, qazanda nə var? Çolpa bişirmişik, bu da biz deyəsən yandı. Yeni ilini necə keçirdiniz? Yeni ilini... Neynədiniz, nə pişirdiniz, nə işdir? Aş pişiririk, hinduşka kebabı eləyirik. Nə bilim, çıxsaqlı. Bunların hamısını elədiniz deyə yəni? Hə, bəli. Qonum qonşu gəlir sizə qonaq? Qonum qonşu da gəlir, özürüm. Biz də gedirik. Hə, gəlirlər. Kəndin ümumiyyətlə maraqlı yerləri var gəzməyə. Gedib gəzirsiniz hər hansı? Var. Hə, gəzirik. Dağda var, nə bilim, bulaq var. Dağa gedirik, qonaq gələndə belə aparırıq. Dağa aparırsınız. Gəlir. Orada nə edirsiniz dağa aparıb? Dağda gəzinti, nə bilim, gödək kiçik olsa şəlalələr var. Yəni mən nəyi demək istəyirəm? Məsələn, biri Dandıq kəndinə gəlib, adı maraqlı gəlib Dandıq. Oradan da eşidib ki, Solquca da var, yəni mənim kimi gəlib. Hə, yəni Solqucaya siz... niyə gəlsinlər? Solqucanın gəzməli yerləri var. Solqucaya gəlsinlər, çox... niyə gəlsinlər? Solqucanın gəzməli yerləri çoxdur. Əsas yayda gəlirlər. Hı, qonaqlar. Belə dağın arxası ilə gedirlər. Çox yuxarılarda var. Yaxşı gəzməli yerlər. Sağ ol, Azad müəllim. Var, al çay var. Allah razı olsun. Yəni qalmaq da razı. Hı-hı. Çox dadlı olsun. Əla. Balın qaymağı buna deyirsiz, pətəklə qarışıb. Ən gözəl balı verərik gəlinə, qaynana. Hə, niyə vermirik? Olsa can da burdan da. Çox qəşəngdir. Əllərinə sağ olun. Ocağınız hər zaman yansın. Məhdə yağda olanda olub əla olur, ziyada düşmürük. Ya. Yox, gələn dəfə gələndə onları hazırlayarsınız. Çünki indi mənim vaxtım da azdır. Solquca kəndi gəzməliyəm. Sizin də ocağınız həmişə yansın. Süfrələrinizə həmişə bərəkətli olsun. Çörəyiniz bol olsun. Arılarınız bax belə hər zaman bal versin. Siz onu satıb güzəranınızı düzəldəsiniz. Çox sağ olun, var olun. Təşəkkür edirəm hər bir şeyə görə. Çox sağ olun. Uğurlar. Sağ olun, yaxşı yol. Can nənə. Bəli, can, can sənə nənə. Qurban nənə. Mən də sənə qurban Siz nənə. Siz niyə burada belə tək oturmusunuz? Nə ayda. Nə iş görürsünüz burada? Bu kimdir belə? Mən malları sürüb dayanmışıq burada. Otura bilərəm? Otur. Qolun diyarında. Nəticənizin xətrinə deyilməz, onun yerində oturma. Yaxşı ilə, zərəl yox. Eyb yox, daha yaxşı yerdə oturdu. Hə, mən də bayaqdan baxıram, elə bilim tək tənha oturmusunuz burada. Yox, nəticəm də məndən. Nəticəniz, Allah saxlasın. Nə qədər var nəvə nəticə? Yazırsan, siyahı alırsan. Hə, siz deyin. Qabaqcı oxudursan məni qabağa. Hə, sizi bütün Azərbaycana göstərəm. 40 dənə nəvəm var. Maşallah. 48 dənə nəticəm. Hələ amanatda da var. Sağ salamat olun. Ay, sağ olun. Kötücə bəz? Kötücəm hələ yox. Ən böyük nəticənin neçə yaşı var? Ən böyük nəticəm iridir. Valla nə bilim, mən hansının ikili. Hamısını da tanıyırsınız. Hamısını. Gəlib gedirlər. 6 dənə qızım uşağıdır, 6 oğul. 12 uşaq, ay maşallah. 10 uşağına. Neçə yaşınız var? Mənim? Hə. Çox ucuz olar, 92. 92, maşallah, Allah can sağlığı versin. Heç deməzdim. Doğrudan. Valla, çox cavan qalmışsınız. 6 oğul, 6 qız böyütmüşsünüz. Yox, 4 dənə oğul, 6 dənə qız böyütmüşsünüz. 10 uşaq. Adınız nədir, nənə? Ülkər xanım. Ülkər nənə. Bu kənddə doğulmuşuz, burada da böyümüşsünüz. Yox, az bu kənddə mən 1952-ci ildə ailə qurmuşam. Hardan gəlmişsiniz? 7 Mıxlıqovaqda. Mıxlıqovaqda? Bəli. Yoldaşınız gəlmişdi, Mıxlıqovaqda gördü, sizi bəyəndi. Nə bilim, harada bəyəndisə, dayım verdi həmə, mən atam yox idi. Neçə yaşınız var idi onda? Valla, dəqiq bilmirəm.
Mən birini bilirəm ki, 22 yaşında ailə qurmuşam. Toyla gəldilər, adə sənə nə ilə? Su da çox idi, qruzovoy maşının içində. Arxada da ceyizdə. Dalımla da yekə sepli traktor suya bataram deyib. Birdən də kömək Mən gələndə solqacada tək 7 var idi. Sonra çoxaldı onlar. Sonra mən gələndən sonra yığıldılar, hamısı gəldilər, artdı. Ürəkləndilər də, ölkəri xanım gəlibsə, biz də gedək. Yaxşıdır ümumiyyətlə kənddə vəziyyət? Bura yaxşıdır, yoxsa Muxluqova? Lap yaxşıdır. Muxluqova da öz doğma kəndimdə. Gedib gəlirsiniz indi də orada, doğmalardan kimsə qalmır. Daha qocalmışam, heç yana getmirəm. Neçə saatdir buradasınız? İndi gəlmişəm mən. Hə? Deyil o eşi bizimdir. Ha, heyvanlar da buradan götürüb aparar sonra. Sizi bu yaşda da işlədirlər. Bu yaşda? Deyiblər, get gəz hava al. Bəli. Əziyyət çəkməyən toğ az qalır. İşələnməyən toğ az qalır. Bu yaşımda mən də özümə gəli işim olur da. Başqa nə inirsiniz evdə? Mən heç nə. Mənim yolum uzaqdır. Hələ bir kəndi biraz da gəzməliyim, görüm nə var, nə yox. Haranı istəyir gəz. Ya, hər yeri qəşəndir kəndin. Yaxşıdır, hər yeri. Şükür Allaha, əməlli başlı, kənd də böyüdür. İcazə versin, nənə mən gedim. Polnıq diyarım var. Gedim bir gəzim. Ged, gəz. Nənə, sağ olun. Solqıca və dandıq haqqında bunları öyrənə bildik. Yolumuz isə Oğuzun Qarabaldır kəndinədir. Saç baxımı və sağlamlığı bütün dövrlərdə istər kişi, istərsə də qadınlar üçün xüsusi önəm daşıyıb. Gözəllik simvolu olan saçların cansız və seyrək görünməsi insanda narahatlıq yaradır. Lakin buna gərək yoxdur. Fitadon bitki tərkibli şampunlar seriyası sizi sağlam saçlara qovuşdurmaq üçündür. Şampun tərkibindəki bitki ekstraktları sayəsində saç dökülməsinin qarşısını alır, onları qidalandırır, canlı və parlaq edir. Mütəmadi istifadəsi baş dərisinin yağ balansını tənzimləyir. Antibakterial göbələk əleyhinə təsir göstərir, qaşınma və kəpəyi aradan qaldırır. Saç dökülməsinə qarşı təbii köməkçiniz Fitadon şampunları. Azərbaycanda istehsal olunan Bella məhsulları öz keyfiyyəti ilə seçilir. Sərfəli qiymətə yüksək keyfiyyət əldə etmək istəyən xanımlar üçün optimal variant olan Bella məhsulları sizə bol çeşid sırası ilə təqdim olunur. Milli mətbəximiz yağlı yeməklərlə zəngindir. Xanımlarımız Bella qabıyan maye ilə yağlı qabların öhdəsindən anındaca gələcək. Bununla yanaşı, əllərində qorumuş olacaqlar. Bella, təravəti hiss edin. Gələndə qarşılaşdığım gözəl mənzərə, şumlayan kim, əkən kim, yığan kim? Hoş gördük! İşləyirik də torpağı təmizləyirik, ağaç köhlərindən, kollardan təmizləyirik, bağa kəsirik burada. Nə kirik? O nəyin kökləridir? Bunlar böyürkən kollarının, bəzi ağaç, sarmasıq ağaçlarının, Söyüd ağaçlarının köhləridir. Əkəcəksiniz burada, bu sahədə? Burada, bəli. Bütün bu şumlanmış sahədə əkirsiniz? Bəli, şumlanmış yerdə ağac əkə, fındıq əkəsi, meyvə ağaçları. Öz sahənizdir? Ha, da, öz sahəmizdir. Başqa nə əkəcəyik? Burada da indi arasında, nə bilim, vələm rəhmi olar. Onu da əkəcəksiniz. Hansı bu, məhz bu fəsildə əkilməlidir? Bəli, bu fəsildə, yazda rəhmi olur. Bunları bəs sonra o biri fəsillərdə nəsə əkəcəksiniz bura, yoxsa elə ancaq bunlardır? Yox, ancaq indi ağac əkilir, ağacın arasına da ildə vələmir hər il əhmək olur.
yığırıq, hə? Bəli, bəli. Kömək eləyim. Sağ ol, bacarırsınız. Yoruldum mən. Ha, da siz oğurlar qolunuza qüvvət, tez olun, bir zamanda təmizləyərsiniz. Çox sağ olun. Mən sizi yoluma davam edeyim, yolum Qarabaldıra da. Yaxşı yol, yaxşı yol. Çox sağ olun, sağ olun. Aha, aha. Yola getmir ha heyvanlarınız. Bana da olan şeydir. Biraz yiyen kimi şuluqluq edeyim. Hara girsiniz şimdi? Eve. Ev uzaqdır? Gideyim, qonaq ol. Ev uzaqdır? Yox, yaxındadır. Kendim burasındadır. Ne var evde? Ne təyyan, ne var? Yani ne var, kim var, ne yiyebilirim biz o? Tək? Ve. İkiniz qarsınız. Ne demişsiniz, xanım pişirsin bu günü? Ne bileyim, bir de bakış etkili. Sifariş verməmişsiniz xanım. Axşama gələndə bu yeməyi bişirirəm bugün bu işdə. Nə oldu? Allah verənlə. Hə, Allah verənlə. Hə. Allah bərəkət versin onda sizə. Uğurlar. Sağ olun. Bu həyətə girmək istəyirəm. Əslində sizin həyətə girmək istəyirəm. Həyətin qabağında görürəm ki, işgüzar adam oxşuyursunuz, işləyirsiniz. İt, it qapan it deyil. Bağlamamışsınız ya ona göre. Keçə bilərəm? Gəlin, gəlin. Adı nədir için? Tuguş. Tuguş? Bəli. Tuguş. Tuguş. Buyurun. Keçin. Saymadı bizi Tuguş. Şəfiqə. Nə qəşə həyətiniz var. Ha. Ay Şəfiqə, qonağımız var. Şəfiqə xanım. Çox qəşəng həyətdir, səliqəli, toyuq cücə, induşka. Xoş gördük. Salam, xoş gəlmişsiniz. Sağ olun, çox sağ olun. Biz gəlmişik sizin kəndini çəkməyə, Qarabaldır kəndini, neyini, nə iş görür. Gəlin biraz günün altında, biraz mənə gün də dəysin də, bu rayon günəşi yaxşı olur. Qarabaldırın özünə məxsus bir dənə yeməyi var, o da siləcədir. Lobyalı, qozlu pulu. Yox, qəşək gözəl-gözəl aşlarımız var bizim. Yox, hansıdır? Babşı döşəməli aşdı. O hamı da var. Sizin o dediyiniz plovu mən eşitməmişəm və görməmişəm. Hə, siləcə aşını qozu tökür, şeydir, suyu qoyursan, qaynayır, sonra düyünü tökürsən. Düyünü tökürsən, qozu üyüdürsən, qatırsan onun içinə, qarışdırırsan. O su, həmən o suda bu düyü çəkilir qozla bərabər. Özünə çəkir. Sonra bəram. Özü qoysa, özü qazmaq tutur. Bildim. Sonra dəm alır. Ay, sağ ol, yox. Elə bil aş formasını pişirməkdən asılıdır da, yəni. Suyu yəni bildiyimiz plov dəndən olmur, amma suyu bu dəfə suyu özünə çəkir, özünü. Suyu, tabii suyu süzmür, özündə olur. Süzmürsən, ancaq bildim, özündə olur. Bildim. Süt də aşda yenə elə olur. Bildim, südlə aş kimi pişirilir. Südlə aş kimi, ay, sağ ol. Xanım kimdir bə? Xanım mənim Elkindir. Qaynımın yoldaşıdır. Qoşsansa işi yox, elə, qoşsunlar. Elə bizə gəlir, tez-tez qonşu yox, belə. Ha. Gəlir bizə, kömək eləyir, oturmuşduq elə bura. Karelok var, karelok denilməyə gəlmiş. Karelok istəyirdi. Hə, gedək vedrə gətirin, yenə yığa. Vedrəni kim gətirir? Ev sahibəsi sizsiz də. Mən hələlik burada qoşsundurum, tez-tez də kömək eləyim. Vedrəmiz gəldi, gedək yığaq, tez kömək eləyək, fürsətdir. Nə yaxşı üsuldur bu? Deməli bunu... Bunu belə salırıq içinə.
kaldır bu. Aa, bu ne asandı, ne maraqlı üsuldu. Hoşum geldi. Bunu siz keşf eləmişsiniz, yoxsa hamı bilir? Her yerde, ben görmedim. Haradan? Germaniyadan götürülmə üsuldu keşmişindən. Yani meyve tərk olmasın diye rahatça. Çünkü kendi yiyemiyorum. Çok. Maraqlı üsuldu, ben bunu görmemiştim. Maşallah bir vedre yığdı ha xala. Maşallah. Biraz da olsa kömək elədim sizə. Sağ olun, siz de mənim çok güler yüzlə qarşıladınız. Təşəkkür edirəm belə qonaqpərvərliyiniz için. Ama benim yolum hələ uzundur. Biz bir kəndi gəzməliyəm ki, görüm Qarabaldır kəndi. Nə kənddir, nəyi var, nəyi yox. İcazə verirsiniz, gedim. Məsləhət sizindir. Çok sağ olun, təşəkkür edirəm. Sağ olun, var olun. Çok sağ olun. Gəlin. Can sağlığı. Hara gedə bilərəm? Qarabaldırın hansı hissəsinə gedə bilərəm? Təxminən aşağısıdır bura. Aha. Hə, yenə gəzməli yerləri, belə məhəllələri çoxdur. O zaman mən yoluma davam edeyim. Sağ olun, çox sağ olun. Sağ olun. Maraqlı adlar yalnız Azərbaycanda deyil, dünyanın hər yerində var. Məsələn, bir nümunə çəkim, Taylandın paytaxtı Bangkok əvvəllər 11 kəlmədən və 168 hərfdən ibarətdir. İnsanlar bu adı deyə bilmədiklərindən o kəlmələri birləşdirib yalnız Bangkok sözünü götürüblər orada və beləcə paytaxt qısaldılmış formada Bangkok adlandırılıb. Hətta Bangkok köhnə adı, o ən uzun adı, dünyanın ən uzun adlı paytaxtıdır. Uşaqlar, salam eləyikim. Necəsiz? Gəlin bura görüm hamımız. Gəlin, gəlin hamımız. Hamımız gəlin, yaxınlaşın. Neçənci sinifin uşaqlarısınız? Mən 5-ci sinifim. 2. Mən 2. Siz bilirsiniz öz kəndinizin adının mənası nədir? Qarabaldır. Mənası nədir? Heç soruşmuşsunuz müəllimlərinizə ki, niyə Qarabaldırdı kəndimizin adı? Nə bilim anam? Soruşmuşsunuz heç? Mən xeyr. Niyə? Maraqlı deyil sizə? Aaa! Tanıyıram ben sizi. Harada? Sen zorla bakmışam. Verilişte gelirsin. Verilişte gelirsin. Ben görmüşüm sizi. Hansı veriliş? Benim bahçası. Benim bahçası. Yanına geldi. Sen zorla da verilsin bu arada. Şimdi gelmişsin kendi çekmeye. Qarabaldırı. Ne? Göstərək ki, bizdə belə bir kənd var, Qarabaldır adında. Xəzərə qoçur. Hə. Ay, dədə vayə! İndi mənim tez orada gördüm da. Mən də. Meydan çəkildim. Sən neçə sinif toxursan? Mən 5-ci sinif oxuyam, Mahmud. Necə oxuyursan? Necə oxuyam? Yaxşı, riyaziyyatdan yaxşı. Gələn dəfə müəllimindən soruşarsınız ki, müəllim, bizim məktəbin adı niyə Qarabaldırdı? Niyədir ki? Xoşunuza gəlir kəndin adı Qarabaldır? Qarabaldır. Oğuz rayonu Qarabaldır kəndi. Xoşunuza gəlir. Hə, yaxşıdır. Uyğun gəlir sözlər bir-birinə. Uşaqlar, uğurlar sizə hamı. Uğurlar. Sağ olun, sağ olun. Əslində, mənim kimi hər kəsə də maraqlıdır. Yol qırağı ilə gələndə görürük böyük bir tabloda Qarabaldır yazılır. Amma əslində bu Qarabaldırın yəqin ki, bir izahı var da. Bu kəndə niyə Qarabaldır qoyublar? Alqışlayıram siz kəndimizə gəldiyiniz üçün. Belə bir verilişi ortaya gətirmək məqsədiniz olduğu üçün çox təşəkkür edirəm. Bu Qarabaldır kəndinin adı ilə bağlı. Doğrudan da o, mən oxuyuram o tarixi mənbələrdə. İzahlar, müxtəlif izahlar verilir. Ancaq ən mükəmməl izahı onda görürəm ki, bu kəndin adı türk mənşəlidir. Türk tayfasının adından götürülür. Qarabaldır, güclü baldır olan insanlar. Çünki bu kəndin insanları tarixən buranın məşğuliyyəti, əkinçilik, maldarlıq, bitkiçilik olur. Bizim öz həmyerlimiz Salih Qazıyı. Burada 1956-58-ci ildə arxeoloji qazıntılar aparıb.
Oradan tapılan o mədəni iş nümunələri ki var, bunlar hamısı bu kəndin ərazisində deməli bizim eradan əvvəl 4-cü, 3-cü minilliyin əvvəllərinə aid olan mədəni iş nümunələrdir. Gil qablardır, sonra saxsı qablardır, bəzək əşyalarıdır, nizə uzluqlardır və s. Yəni bunlara əsaslanıb demək olar ki, yəni doğrudan da buranın tarixi çox qədimiliyə gedib çıxır. Bu adda Qaxda da bir kənd var. Qarabaldır. Qarabaldır, amma onlar izah edirlər ki, göllərin balları qara rəngdədir. Ay sağ ol, mən onu deyəcəydim. Çox sağ olun ki, siz bunu belə qeyd elədiniz. Yəni bu bizim yaşlı insanların dediyinə görə o kənddə olanlar buradan gedənlərin əcdadlarıdır o gedənlər. İndi bilmirəm, mən də o tarixi mənbələ ya rastıma gəlmir. Amma o izaha da razılaşmıram. Qara bal istehsal olursa olsun, elə qara ballı da. Elə deyil. Qara bal. Qara bal olsun kəndin adı. Elə deyil. Yəni elə şeylər var ki, müəyyən qədər elmi əsaslara söykənməlidir. Bax, bu kəndin ərazisində bayaq qeyd elədik də əkinçilikdir, maldarlıqdır, bitkiçilikdir. Məşğuldular. Bu məşğuliyyət indi də davam eləyir. Özü onu deyim ki, bu işgüzarlıq, biz insanların işgüzarlığı elə bütün dövrlərdə öz əksini tapıb. Nə mənada deyirəm? Bizim rayonumuzda bir dənə sosialist əməyi qəhərmanı var, o da bizim kəndin nümayəndəsidir. Təşəkkür edirəm müəllim. Sizi tanıyaq yaxından, daha yaxından tanıyaq. Sabir Seyidov, təqaüddə olan müəlliməm. Nə müəllimi? Coğrafi müəllimi. Əla, təşəkkür edirəm müəllim. Çox sağ olun, mən də sizə təşəkkür edirəm. Tez-tez gəlin, tez-tez qonağımız olun. Daha geniş məlumatlar kəndimiz haqqında olsun. Sağ olun, sağ olun. Ən qəribə adlar təkcə Qəbələdə, Göyçayda, Oğuzda deyil. Azərbaycanın demək olar ki, bütün bölgələrində var belə fərqli adlar. Həm onları görəndə, həm eşidəndə üzümüz gülür, qəribə gəlir, təəccüblənirik. Amma buna baxmayaraq, kəndlərin bəziləri öz kənd adları ilə həm fəxr edir, həm də qürur duyur. Biz isə onların yaşam tərzini, həyatını sizə çəkib göstərdik. Belə isə tamaşaçılarımız, bu verilişimiz də burada yekunlaşdı. Növbəti həftə görüşmək ümidi ilə. Hələlik! Ha!